Əziz və dəyərli izləyicilər, sizə Ağşəhər yaşayış kompleksindən mənzillər təqdim etmək istəyirəm. Burada bir neçə mənzillərimiz var ki, təmirli və təmirsiz. Onların satışını sizə nəzərə çatdırmaq istəyirəm. Hal-hazırda sizi 3 otaqlı mənzillə tanış edəcəm. 145 kvadrat metr və 138 kvadrat metr. Buyurun, mən sizi binanın və mənzilin ümumi proyektlə tanış edim. Amma nəzərə çatdırım ki, 4 otaqlı təmirli və 2 otaqlı təmirli mənzillərimiz də var.